Parisdə UNESCO-nun baş qərargahında Mədəniyyət və Turizm Nazirliyinin və Azərbaycanın UNESCO yanında daimi nümayəndəliyinin birgə təşkilatçılığı ilə ölkəmizin UNESCO-ya üzv olmasının 25 illik yubileyinin qeyd edilməsi çərçivəsində böyük şair və mütəfəkkir İmadəddin Nəsiminin vəfatının 600-cü il dönümü münasibəti ilə tədbir keçirilib. Tədbirin açılışında çıxış edən baş nazirin müavini Elçin Əfəndiyev, görkəmli Azərbaycan şairi və mütəfəkkiri İmadəddin Nəsiminin dünya ədəbiyyatı və fəlsəfi fikrində oynadığı roldan bəhs edib. Bildirib ki, Azərbaycanın elm və mədəniyyət mərkəzlərindən biri olan Şamaxı şəhərində dünyaya göz açan şair 20.000 misranı əhatə edən ədəbi irsinin əsas hissəsini ana dilində qələmə alıb. Baş nazirin müavini vurğulayıb ki, mənəvi azadlığa, bəşəri dəyərlərə, insana sevgiyə, azadlıq və əmin-amanlığa çağırış Nəsimi yaradıcılığının himni idi. Elçin Əfəndiyev qeyd edib ki, İmadəddin Nəsiminin adı Azərbaycanda əbədiləşdirilib. Elm və təhsil ocaqlarına, rayon, küçə meydanlara onun adı verilib, abidəsi ucaldılıb. Bugün UNESCO səviyyəsində görkəmli şairə həsr olunan tədbirin keçirilməsi də onun bəşəriyyət üçün görkəmli şəxsiyyət olmasından xəbər verir. Baş nazirin müavini bildirib ki, Azərbaycan müstəqilliyə qovuşduqdan sonra UNESCO ilə ölkəmiz arasında işgüzar, qarşılıqlı hörmətə söykənən əlaqələr qurulub. Bu il 25-ci ili tamam olan həmin münasibətlərin inkişaf etməsində Azərbaycan Respublikasının birinci vitse-prezidenti, UNESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın xüsusi xidmətləri var. Azərbaycanın UNESCO yanında daimi nümayəndəliyinin rəhbəri səfir Anar Kərimov tədbir iştirakçılarına Nəsimi poeziyasının Azərbaycan poetik dilinin inkişafına göstərdiyi böyük təsir barədə danışıb. UNESCO baş direktorunun ictimai informasiya və xarici əlaqələr üzrə müavini Erik Fat çıxışında bildirib ki, İmadəddin Nəsimi tolerant və humanist mövqeyi ilə tarixə düşən şair, rəssam, yazıcı və digər incəsənət xadimləri üçün ilham mənbəyi olub. UNESCO-nun baş direktor vəzifəsinə namizəd Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu çıxışında bildirib ki, 600 il bundan əvvəl İmadəddin Nəsimi barbarcasına edam olunsa da, müasir dövrümüzdə də barbarlıq, ekstremizm və terrorun kökünü kəsmək mümkün olmayıb. Bugün bəşəriyyət 600 il bundan əvvəl Nəsiminin təbliğ etdiyi və uğrunda ölümündən belə çəkinmədiyi bəşəri dəyərlər ətrafında birləşməlidir. Tədbirin bədii hissəsində Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti, Milli Elmlər Akademiyasının müxbir üzvü Firəngiz Əlizadənin Nəsiminin xatirəsinə bəstələdiyi balet konserti nümayiş olunub. Konsert zalının qarşısındakı foyədə İmadəddin Nəsimiyə həsr olunan sərgi nümayiş olunub. Xəyalə Məmmədova, Elgün Niftəli, Elmin Laçınov, Azərtac, Paris.